Esselamu Aleyküm, değerli kardeşlerim, değerli bacılarım. Həqiqətən də dünya həyatı fanidir və keçib gedir. Biz çalışmalıyıq ki, bacardığımız qədər dinimizi öyrənək. İbn-i Qeym Rahimallahın gözəl bir sözü var. Gəlin bu sözü yaxşı-yaxşı düşünək. Bir insan üçün ən pis şey onun öz dininin fəzilətlərindən, faydalı elmlərdən və salih əməllərdən qafil olmasıdır. Ən pis şey. Ən pis şey odur, sən dinini bilmirsən, dinində bu gözəl buyruqları bilmirsən, namazı bilmirsən, ibadətləri bilmirsən, orucu bilmirsən, dininin gözəlliyini bilmirsən, faydalı elmləri bilmirsən və salih əməllərdən qafilsən, gününü pis işlərlə çəkindirirsən, keçirirsən. Bu da insan üçün pis şey olaraq kifayətdir. İnsanlar ancaq bəzən olur, nədə baxırlar hər şey dünyada, mal dövlətdə xeyr, mal dövlətin çoxluğunda yaxşı yaşamaqda deyil. Əsil insan odur ki, Allaha nə qədər yaxındır, əməlləri ilə, duaları ilə bunun üçün çalışmaq lazımdır.